Yüksək keyfiyyətli və ekoloji təmiz məhsulları ilə istehlakçıların rəğbətini qazanmış və təbiətin dostu olan Greentech müasir istixana kompleksi kontrollü əkin işləri həyata keçirməklə ətraf mühitin qorunmasına mühim töhfə verir. İstixana kompleksini gənc mütəxəssislər də ziyarət edib, buradakı proseslə tanış olublar. Davamlı olaraq öz təcrübəsini gənc mütəxəssislərlə paylaşan Greentech bu dəfə Azərbaycan Dövlət Aqrar Universitetinin müəllim tələbə heyətini qəbul edib. Müəssisədə qonaq olan müəllim tələbə heyətinə Greentech-də istifadə olunan müasir avadanlıqlar nümayiş etdirilib və bu istixana kompleksində ətraf mühitə zərər vermədən tam təbii şəraitdə yetişdirilən məhsullar barədə ətraflı məlumat verilib. Sağlam məhsul, sağlam həyat devizi altında fəaliyyət göstərən Greentech tərəfindən yetişdirilən tərəvəzlərin və şifillərin tam təbii olmasının əsas səbəblərindən biri də istixana kompleksində kimyəvi vasitələrdən deyil, elə təbiətin özündən gələn həll yollarından istifadə edilməsidir. Gözəl təbiət markasının 50%-i Azərbaycanın hüdudlarından kənara ixrac edilir ki, bu da nəticədə ölkəmizdə ixrac potensialının artmasına öz töhfəsini verir. ISO 22000-2005 qida məhsullarının təhlükəsizliyi sertifikatına layiq görülən müəssisə keyfiyyətə verilən dəyərin ən yüksək səviyyədə olduğunu növbətdə və nümayiş etdirib.